Limon Sataraq ailəsini dolandıran və 15 sutka həbs verilən və yeni azadlığa çıxan Tofiq Məmmədovdur. Tofiq bəy hal-hazırda bizlə canlı yayıma çıxmaqda məqsədi odur ki, onun deməli basqı kimi elektrik və qaza olan borclarını öncədən razılaşıblar. Lakin demək olar ki, hal-hazırda məktub yollayıblar ki, siz birinci gün saat 2-yə qədər elektrik borcunu verməsəz kəsəcəyik və öncədən də sizə məlumat verim ki, bayaqların canlı yayımımızın kəsilməsində texniki problemlər olduğuna görə kəsildi və ətraflı olaraq Tofiq bəydən bu haqda danışmanı istəyəcəyik. Salam Tofiq bəy. Salam. Necə oldu sizi tutdular və hal-hazırda vəziyyət nətərdir? Siz eşitdiyimə görə sizin evinizin elektrik borcuna görə qazını və işığını kəsirlər. Bu hansı səbəbə baş verir? Birinci səbəb oldun odur ki, mən cəbhəçiyəm. Xalq cəbhəsinin üzvüyəm. Təzyiqə davamlı şəkildə mitinqə trafiq və mitinqə 10 gün, 15 gün qalmış təzyiqə bilməyib bütün cəbhəçilərə təzyiq olduğuna görə mənə daimi təzyiqlərdən o. Mən də tutulmamışdan qaba mamuların haqqında danışmışdım. Onların ölkədən afşı zonasına oğadıqan polu haqqında danışmışdım. Bu da bəzi mamuların xoşuna gəlmədiyinə görə 15 sutka inzibati həbsinə gəlməni tənbih edirlər. Ancaq onlar da başa düşmədirlər ki, inzibati həbs 15 sutka tənbih olduğuma görə xeyri yoxdur. Haqqı demişəm, deyəcəyəm də. Bu haqq İmam Hüseyindən qalıb indiyə qədər mən də bu yolu davam edirəm. İkinci təzyiq olduğuna görə Astar rayonunda acizlik baş alıb gedir. O vaxtı qaz idarəsi ilə, ışıq idarəsi ilə razılaşmış şəkildə danışmışdım ki, 10 manata qaz yazırsa 10 manatda araba ödəyərəm. İmkanım bu çatır. 8 nəfər ayıra mənə baxır. Burada razılaşmışdıq. Mən də ödəyirdim. Mən ödəmirdim. Mən Bakıdayım, rayona gedə bilmirəm. Təzyiq zad olduğuna görə rayona gedə bilmirəm çox vaxtı. Bakıdayım. Həm də ayəmi limonla, zatla dolandırıram. Limon satıram avtobuslarda, küçələrdə. Elə vaxt o gecə də işləyirəm, gündüz də işləyirəm ki, ayıram heç kimə mehtac olmasın. İndi də təzyiq məktub göndərib bizə ki, sabah saat 2 tamama qədər ışıq pulunu, qaz pulunu ödəməlisiniz. Ödənməsə, əqsada ışığı kəsərlər. Burada bax necə yezid kimi bir adamdır ki, yezid kimi. Başa düşmür ki, bu adamın evində körpə uşaq var. Bu adamın evində xəstə bir adam var. Bu adamın evində yaşlı bir qadın var. Başa düşmür. Bu adamın evin qazı kəsdi, ışığı kəsdi. Bura necə yaşayaq? Bura bunu başa düşmür. Bu səbəbə görə ki, başa düşmür ki, bilir ki, cəbhəçiyəm. Təzyiq edir. Mən bu təzyiqlər necə məni sındırmaq istəyir. Oğlu dinləyir, belə götürəcək, sındırmaq istəyir. Qadaş, sənin başına da onu. Astarada o vaxtı Qazanfar Ağayev icra başçısı, o vaxtıdır Azərbaycanın millət vəkili Rəşad Mahmudov deputat məni qəbul edir. Sən ki, kimi sayın bu prosesi alacaqa? Dayım mamul qalmıyor, sarı müslümü, bunun qəbuluna da düşmüşəm, bacımın sosial yardımına görə. Sosial yardım 65 manat düzətdirə. Bir yarımdan sonra bilməm, büdcədə pul kəsirdi, neft qutadı, yer altı xəzinəmiz qutadı, nədir? Onu elədirlər 35 manat. Azadlar. Azadlar, 30 manat kəsdirlər. Mən də başa düşmürəm, bu adam 30 manatda özünü saxlasın, uşağını saxlasın, nəs saxlasın, bunu başa düşmürəm. Buna da bir yana. Buradan birbaşa səsdirənlərəm Astar rayon mamurlarına. Sənin əgər, mənlə şəxsi qərəzliyim varsa sizin, əgər sənin məni sındırmaq istəyirsənsə, sən gəl o qərəzliyi mənlə apa. Mən özüm necə sizlə, sizin korrupsiya əmərlərinə göz yummuram, yonlaşdıranlar açıqlama verirəm, sən də gəl məni cəzalandır. Sən məni
cəzalandırmanın əvəzinə mənim ailəmi təzyiq etsən, cəzalandırırsan, bu hansı demokratiya, bu hansı söz azadlıqdan gedir, mənim başım getmir. Sonra deyirlər ki, bu Azərbaycanın cümhuriyyəti 100 illikdir. Bura bu Azərbaycanın cümhuriyyəti 100 illiki belə qorurlar. Bu deyir Azərbaycanın cümhuriyyəti 100 illiki ki, bir cəhpəçi üzvü, sadə bir cəhpəçi üzvünü, baş sutkalığa bastırlar, 200 manat cərimələrlər, ürəyə soymurlar, 15 sutka hapis göndərlər, 10 sutka cəzalandırlar, atasını 10 sutka cəzalandırlar, ürəyə soymurlar, görürlər ki, bu adam çəkilmir boyunda. İndi də evin kommunal xərcini əvatmışsınız. İndi bax, belə deyək də, Tofiq bəy, hal-hazırda siz həbsdən təzə çıxmışsınız və köhnə biznesinizə, yəni limon satma biznesinə qayıda bilməmişsiniz. Sizin evin bu elektrik borcunu sabahki saat 2-ə kimi dediyinizə görə vaxt qoblar. Onu ödəmək iqtidarındasınızmı? Ödəyə bilərsinizmi? Ödəyə bilməzsiniz. Ona görə ki, həm hal-hazırda sotqalıqdan 2 gündür çıxmışam. Ağımda da düzün sözü imkan olmadığına görə ağır verə bilmirəm. Maya yoxdur. Maya yoxdur. 2 gündür Bakı şəhərində fırlanırıq. Üçüncü məqsədim də odur ki, 24 saat ərzində evdə də atam da xəstədir, maaşa baxan adamlardır, 100 manat, bir dənə də mənim gəlirimə baxırlar. Mən hakam evə pul göndərsələr, orada ona baxırlar. O maaş da yalısı atamın xəstə olduğuna görə davadanmana gedir, yalısı qalır, yalısı da maaş vəxti deyil, o bir şey yox, o çatdığa da bilmirəm. Ondursun ola evdəkilə, anam elə vaxt olub ki, gedib bunun onun evində işləyib, günə 10 manata, 5 manata evi nə deyək çatdıra bilmirəm. Həm də əlimdə maya da olmadığına görə işləyə də bilmirəm. Tofiq bəy, bax, izləyicilərimizdən bizə yazırlar ki, deməli, onu danışdırırsan, öz üzvü göstərmirsən. İndi biz hal-hazırda deməli, bu şəkildə canlı yayımıza davam edəcəyik, çünki bilirsiniz nətərdir. Yəni, biz obyektivik və heç vaxtda heç aradan gizlənməmişik. Və çıxışımızı buradan belə davam elətdirəcəyik. Deməli dostlar, hal-hazırda Tofiq bəydi xatırlatdığım kimi bizlə canlı yayımdadır və belə deyək, Tofiq bəyin elektrik borcuna görə işıqlarını kəsmək istəyirlər və mən də öz növbəmlə və izləyicilərimlə Tofiq bəyin ailəsinə kömək eləmək, yəni onun elektrik borcunu ödəməyini istəyirəm ki, kömək eləyək ki, Tofiq bəy hal-hazırda belə deyək də, 250-300 manata görə onun ailəsi çətini çəkəcək və Tofiq bəyin tutduğu yola görə onun ailəsinin elektriğini və qazını kəsəcəklər. Və mən hər birinizdən xahiş edirəm ki, bu videonu yayasız. Azərbaycanda və Azərbaycandan kənarda yaşayan dostlarımız bu videonu görsünlər. Bəlkə Tofiq bəyin ailəsinə kömək edən tapılar bu elektrik borcunu ödəsinlər ki, Tofiq bəyin özü də belə deyək, mübarizəsindən həm də onun mənə bildiyimə görə mayası yoxdur al verələməyə. Düzdürmü Tofiq bəy? Hal-hazırda mayası da yoxdur ki, heç olmasa evlərinə pul göndərsin və yaxud da al verələsin ki, üstündə biraz pul qazansın ki, ailəsinə də kömək eləsin. Yəni bu imkanı da yoxdur. Tofiq bəy ətraflı, məsələn bax belə deyək də, bax bizim tribuna vasitəsilə xalqa nə müraciət eləmək istəyirsən? Xalqa bir dənə bunu müraciət edirəm ki, mən öz haqq yolundan çəkinməmişəm. Çəkinməram da. Mən özüm düzdür, kasıb olduğuna görə, hansı əziyyətləri çəkdiyinə görə bunu bir ağa biri bir dənə var. Mənə görə atamı təzyiq edir bura, nə edir bura. İmkanlı adamlardan dəstək istəyirəm, bu birinci yana. İkinci yana da bunu yenə bildirmişəm, bildirirəm də. Qardaşların başında haqq yolu görürəm ki, kasıbdır. Onun məsələn dərdini kanal vasitəsilə çatdırıram. Facebook vasitəsilə gedirəm internet qurumuna, bundan ondan pul tapa bilirəm. İnternet qurumuna çatdırıram ki, qardaş, bu haqsızlıq baş alıb gedir. Falan kəsim var. Astarada da bu işlərinə görə məmurların korrupsiya əməllərinə son deməyinə görə məni bu sınağa çəkir bura. Yəni siz etiraz etdiyinizə görə sizin ailənizi sınağa çəkmək istəyirlər. Ki bu təzyiq forması da belə deyil. Faktı qardaş, sənin başında təzyiq formasında odur ki, atanı oğuldan ayırır, ananı baladan ayırır. Atam o məcburdə qalır, deyirlər ki, mən oğuldan imtina ayırıram. Elə deyib. Onu qoy, əl çəksin.
Atağı o vəziyyətə qalacaq, oğulunla intinəqə. Qardaşım Bakıya gəlir, mən nə əlaqə saxlamam. Qorxusunda mən nə əlaqə saxlamam, sənin başına duranam. Elə bil, mən cinayətkaram, nəyə mən bunu başa çəkə bilmirəm. Ayrıya üzvəyim, məndən əlaqə kəsirlə yavaş-yavaş. O səbəbə görə ki, mən cəbhəçi üzvü olmuşam. Ona görə. Və mübarizə aparırsınız. Mübariz, haqqımı cəmata çatdırıram. Əlindən nə gəlir, nə imkan edirəm, onu eylədiyinə görə məni bu sınağa çəkiblər. Bax, sən belə başa düş. Ölkədə, bax, hansı gündür ki, cəbhəçi ailəsinə, dünən yox, ıslah gün saat 2 tamamda sotqarıqda çıxmışam. Dünən axşam mənə zəncə edirə ki, atana təzik edirə. Bu bir yana qalsın. Bugün mənə zəncə edirə ki, məktub göndəribirə ki, saat 2 tamamda Işıq pulu, qazın pulu ödəməlidir. Ödənməsə əqtisadda kəsilməlidir. Bula başa düşmürlər ki, bu məmura. Evdə körpə uşaq var, xəstə adam var. Bu xəstə adamın evində ışıqı, kommunal xərci kəsdirə. Bu necə yaşayacaq, necə yemək yiyəcək, necə çay içəcək. Bu məmura bax, hansı vicdanla, hansı yolu əratırlar. Bax, bu məmuru hansı yolu aratırlar. Sonra deyirlər ki, Azərbaycanda 12 milyon iş yeri var. Əgər Azərbaycanda 12 milyon iş yeri olsaydı, mənim ailəm bu günə düşərdi. Bax, mənim ailəm yox, başqa ailələr bu günə düşərdi. Özün jurnalist adamsa açıq danışaq. Özün məndən çox bilirsən. Açan kimi deyirlər ki, filan kəs özünü öndürdü. Nəyə görə özünü öndürdü? Kommunal xərci ödəməlidiyinə görə öndürdü. Öz evinə çörək pulu apalmadığına görə özünü öndürür. Fulan şeyinə görə özünü öndürür. Qarabağ qazisi özünü yandırır. Fulan yerdə məmurunla öz başına elədiyinə görə, aksiya elədiyinə görə benzin töküb özünün üstünə yandırır. Bunu bir mən demirəm. Mən indi bilmirəm, mən bu danışdığından sonra mən gedirəm, mən itədən də yenə sutqarıqa basarıram. Mən başıma onsi təziklərə gələcək. Mən əncə bir dənə bunu bilirəm ki, belə gecəcə desəm var. Görərək ki, burada ağzımı susdura bilmirəm, yolda çıxanda hansısa 5 manata, 10 manata ya 20 manata hökmətə işləyən adamı tapşıraraq bu adamı veririz, maşinlə vuruş çıxsınlar. Bir hətta sizə qarşı suiqəst eləyə bilərlər. O 100%-dir. Ona görə ki, ayəmə əgər təzib başlayıbsan, mənə başlayıbsan, dahi başqa yol yoxdur. Hörmətli dostlar, deməli belə deyək də, bəzi dostlar yazır ki, Tofiq bəyə yardım eləmək üçün. Biz Tofiq bəyə yardım eləmək üçün əlavə olaraq Tofiq bəyin telefon nömrəsini və elektrik və qaz kodlarını da xüsus olaraq qeyd edəcəyik. Yəni, milyon olmadığına görə, Tofiq bəyin bank hesabı olmadığına görə, Tofiq bəyə yardım edənlər ona birbaşa və poçt vasitəsindən və yaxud da biz deməli, həmən videonun alt hissəsindəki bu şərhlərə çatmamış alt hissəsindəki və şərhin içində də deyək. Şərhin içində Tofiq bəyin qaz və elektrik kodlarını qoyacaq. Kim istəsə onlayn vasitəsi ilə və yaxud da poçt və bank hesabı ilə Tofiq bəyin elektrik borcunun ödənilməsində kömək göstərə bilər. Deməli, nə qədər borcu var? Tofiq bəyin 180 manat işığa və 170-150 manat civarında da qaza borcu var. Səhv eləmirəmsə, belədir. Haradasa toplam olaraq 320 manat borcu var. Və xatırladım ki, təbii ki, Tofiq bəyin borcu var. Bu məsələ borcdan ibarət deyil. Sadəcə Tofiq bəy borcunu hissəsini verirdi. Yəni, özü də bildirdi. İndi videoya yeni qatılanlar da xatırladaq ki, Tofiq bəy bəyəxtə danışığında bildirdi ki, mən elektrik borcunu və qaz borcunu ödəməkdən imtina eləmirəm. Ödəyirəm. Sadəcə razılığa gəlmişdik ki, həmən idarələrin müdürlərlə ki, biz o borçları hissə ödəyək və hissə ödəməyə başlamışlar. Məsələn, Tofiq bəy dediyinə görə, şıqa 300 manat borçları var idi, ödəmişlər, indi qalıb 170 manat. Düzdür mü? Ancaq Tofiq bəy azadlığa yeni çıxan kimi evlərinə məktub göndəriblər ki, sizin elektrik borcunuza görə şıq və qazınızı dayandırıq. Hər iki idarə birdən göndərib. Və Tofiq bəy də bunu iddia edir ki, bu onun siyasi fəaliyyətinə görə evlərinə olan baskıdır. Və mən də buradan bildirmək istəyirəm ki, Tofiq bəyin özü də bildirir ki, xalq olaraq, millət olaraq mübarizə aparan insanların yanında olmalıyıq. Onların imkan verməməliyik ki, kimlərsə haqqını, ailəsini sınağa çəksin, təzik kimi onlara təzik göstərsin.
Və yenidən olaraq son sözü Tofiq bəyə verirəm. Tofiq bəy, bax bu xalq, bu millət sizi dinləyir. Sizə, sənə hansı dəstək ola bilərlər, hansı kömək edə bilərlər və yaxud da siz xalqa nə demək istəyirsiniz? Xalqa bunu çatdırıram ki, dəstək olanlara da indidən təşəkkür edirəm, olmayanlara da təşəkkür edirəm. Kim əgər dəstək olursa, Allah-Tala onu 5 qatı ona yetirsin. Kim də elə bilmirsə, imkanı yoxdur, Allah-Tala onun da 5 qatı ona yetirsin. Sadəcə xalqa bunu çatdırıram ki, mən özümdən danışmıram. Ay əziz milliyyətim, ay əziz vətəndaş, mən özümdən danışmıram. Mən ölümdən də qorxmuram. Bir gün gəlmişəm, bir gündə gedəcəyəm. Tez gedim, gec gedim. O mənim vecimədir. Sadəcə olar, insan dünyası dəyişəndə məhz kimi dəyişməlidir. Məhz kimi ölməlidir. Əgər məhz kimi gəlmişsə, məhz kimi ölməlidir. İmam Hüseyn 1400 İbondan qaba Yezidə qiyam qadranda indiyə qədər İmam Hüseynin adı dəftərlərdə varsa, məd oğulların, məd qardaşların, məd bacıların da yeri həmişə adlarda, kitablarda, ürəklərdə yaşayacaqlar. Bu millət bunu başa düşməlidir. Sadəcə olaraq, bu çətin etapdır. Belə gətirir, bu çətin etabı aşınmaq lazımdır. Bu çətin etabı da hər bir adama təzib ola bilər. Ona görə ki, indi düz danışan adamın yeri yoxdur. Düz danışan, haqqı danışan adamın yeri yoxdur. Ona görə ki, yeri yoxdur. Yalan danışasan, görürsən ki, bu haqsızlıqdır. Desələr ki, sənə haqqıdır, deyəsən ki, haqqıdır. Əgər deyəsən ki, haqsızlıqdır, naqadı səni şərlərə, deyərlər ki, ya sən xarici qüvvələrə işləyirsən. Çox vaxtı onu da deyiblər mənə. Astarda tutulmam, tutulanda da onu da deyiblər mənə. Burada da deyiblər, sən hansısa çıxışlarında, sən kimlən nəsə maddi marağın var, sən çıxışıysan. Bunu bir daha efir vasitəsində, canlı yayımda, bu bir daha başa düşməlidir ki, mən çıxış edirəm, heç bir maddi marağım da olmayıb. Bəs, heç bir xarici dövlətlərdə də işləmirəm. Bunu subut deyə bilərəm, bunu dasqalanır. Ona görə ki, birinci, mənim xarici pasportum yoxdur, ölkədə giriş çıxışı getməyimə. İkinci, ölkədən giriş çıxışıma məhdudlaşdırıbıram. Adı İran'a gedə bilmirəm. Bu adı İran astara gedim ki, evimə 5 kilo kartuşka gətirim, bunu gedə bilmirəm. Üçüncüsü, şəxsiyyət vəsiqəm vaxtı 10 aydı ki, dəyiş, qutalıb, təzikləri məlumat, astara gedə bilmirəm ki, gedim onu götürür. Bilirəm ki, gəssəm yenə təzəndə tutub basarla içəri. Tofiq bəy, bax, bir dəqiqə bir şey ala bilim. Dostlar indi burada yazır ki, kömək eləmək istəyənlər var. Bu, belə deyək, sənin özvə kömək eləsən, sən deyirsən ki, şəxsiyyət vəsiqəmində vaxtı keçibdir. Yəni, poçta pulu verəcəklərim sənə? Vay, vay. Götürə bilmirsən, indi nə ki, göndərə bilmirsən. Deməli, dostlar, Tofiq bəyin poçla Bakı şəhərindəki, deməli, mərkəzi poçta göndərirsiniz, tələb olunana dək. Yəni, mərkəzi poçta kim istəsə pul göndərə bilər Tofiq bəyin özünə. Tofiq Məmmədov, atasının adı nədir? Məmmədov, o, gözlə bir dənə. Atanın adı nədir? Ki, atamın adı deyək, yadından çəkib, gözlə bir dənə. Kimi, sənin mi? Onda sən, o, başım xərab olur. Hə, Oruc oğlu. Deməli, dostlar, Tofiq bəyin şəxsiyyət vəsiqəsini göstərirəm sizə. Məmmədov Tofiq Oruc oğlunun adına Mərkəzi Banka pul göndərmək istəyənlər göndərsinlər və tələb olunana dək qoysunlar. Yəni, Mərkəzi Banka Tofiq bəy özü gedib o pulu çıxardacaq. Həm də bundan əlavə mən Tofiq bəyin qaz və elektrik kodlarını şərh bölümünün altında sancaraq yazacağım ki, kim də istəsə onlayn həmən hesaba, yəni o qaz və işıq hesablarına pul göndərə bilər. Öncədən hamınıza təşəkkür edirik bizi dinlədiyinizə görə və mən öz kanalım, bu kanal 1-in izləyicilərini və dostların hamısına bu videonu yaymağı və Tofiq bəyə, bəli, Tofiq Məmmədov Oruc oğlu. Bax, bu adama poç vasitəsilə göndərə bilərsiniz kodlarla da. Hər birinizə təşəkkür edirəm bizi izlədiyinizə görə və bu videonu paylaşın. Və kimlərin də imkanı varsa Tofiq bəyin koduna və Tofiq bəyin birbaşa özünə poç vasitəsilə yardım edə bilər. Son olaraq Tofiq bəy, siz də sağ olaşın. Mən bir daha qarşıda gələn Novruz bayramı və Çərşənbə bayramı Azərbaycan milliyyətini təbrik edirəm.
Avqatalı Azərbaycan milliyyətinə güc, İmam Hüseyn kimi qeyyətli, Fatimə Zəhra kimi namuslu bir vətəndaşlarına hamısına deyirəm ki, sizin gələn Novruz bayramını təbrik edirəm. Avqatalı sizə uzun ömür, can sağlığı, sizə pis gün göstərməsin. Bir daha milliyyət başa düşməlidir. Avqatalı milliyyətə can sağlığı, pis gün göstərməsin. Milliyyət bir daha başa düşməlidir. Xahiş edirəm milliyyətdən. Haqsızlara boyun əyməyir. Kimə ki haqqını deyirsə, o adamın yanında olur. Sizdən xahiş edirəm, bir balaca qardaş kimi, bir balaca oğul kimi, bir Azərbaycan vətəndaş kimi sizdən xahiş edirəm. Mən öz gəpəki olduğuma görə sizdən xahiş edəmirəm. Sadəcə olaraq, yenə deyirəm, deyəcəyəm. Mən gəpəki olduğuna görə haqqa görə gedirəm. Əgər bəzi rəy deyirsə, o cəbhədə haqq yoxdur, obusu yoxdur, hər adamın fikri şəxsidir. Heç kimin fikrinə girişə bilmərəm. Ancaq bunu bilməlidir, Azərbaycanda millət haqsızlıq uğrunda intiharların sayı çoxalır. Məktəblərdə dini dərsləri yığışdırıblar. Uzun sözün qısası milləti başa salmaq istəyirəm. Pis çıxmasın, xahiş edirəm, əziz qardaşlar, əziz bacılar, millət başa düşməlidir, bu haqq səsi ucalmalıdır, haqqı tələb eləməliyik, haqsızlığa boyun əyməməliyik. Mən yenə deyirəm, ola bilərəm, indi sabah canlı yayımda Temur qardaş sizə desin ki, Tofiqi ya basıbıra içəri bu çıxışından sonra, ya Tofiqi öndürübıra, ya ölsə də yenə haqqını deyəcəyəm, qalsa da yenə deyəcəyəm, bassa da yenə deyəcəyəm. Ona görə ki, 170 dənə məhbuslardan, vicdanlı məhbus, layiqli məhbuslardan, onlardan da biri, onların getdiyi yollayış, mən bəlkəm dırnaq boydana gedə bilmərəm. Onların şərəfli yollayış, bəlkəm dırnaq. Qarabağda olan şəhidləri getdiyi şəhid oğlu haqqa, ədavata, torpaqları qovmağa uğur, şəhid olubura, o şəhidin zirvəsinə heç mənə bəlkə çata bilmərə. Təşəkkür edirəm Tofiq bəy, dostlar. Deməli, Tofiq bəyin öz nömrəsini də... Tofiq bəyin nömrə neçədir? 055 055 239 239 63 63 86 86 Bir dənə baxın. Aha, qoy Tofiq bəyə də öz nömrəsini. 239. Deməli 055 dostlar, 239 63 86 Tofiq bəyin nömrəsidir. 055 239 63 86 Tofiq bəyin telefon nömrəsidir. Siz Tofiq Məmmədov Orucoğlu deyərək poçtdan Tofiq bəyə mərkəzi poçta pul göndərə bilərsiniz və elektrik qaz borcuna görə də kodları videonun altında şərt bölümdə sancaraq yazacağım. Orada siz köməkliyi elə bilərsiniz onlayn vasitə ilə. Ya həmən kodları poçta verib Tofiq bəyin elektrik və qaz borcuna köməkliyi elə bilərsiniz. Və 070 305 2070 ki mənim WhatsApp nömrəmdir, kanalın WhatsApp nömrəsidir. Siz orada kömək zəng eləyəsiniz. Mən sizi Tofiq bəylə çalışdıra bilərəm. Öncədən hamınıza təşəkkür edirəm. Sağ olun dostlar. Var olun. Allaha əmanət olun. Sağ olun.